Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Açıq söz proqramının növbəti buraxılışı ilə yenə də sizin görüşünüzə gəlmişik. Bizim izləyicilərimiz artıq proqramlarımızı mütəmadi olaraq izləyən əziz izləyicilərimiz daha yaxşı bilirlər ki, proqramımızda ölkəmizlə bağlı və tarixi Azərbaycan coğrafiyası ilə bağlı olan ən mühüm məsələlər öz əksini tapıb və bizim verilişin tribunasından, verilişin adından da göründüyü kimi açıq söz, yəni deyilməyən sözləri də məhz biz açıq söz tribunasından istifadə edərək alternativ söz məkanı yaradırıq, alternativ fikir məkanı yaratmışıq. Və bugünkü verilişimizdə də elə son günlər Azərbaycan mətbuatının gündəmini zəbt edən çox önəmli bir məsələ haqqında danışmaq istəyirik. Hərçənd son günlər bu haqda az yazılır, amma bir neçə həftə bundan qabaq demək olar ki, gündəmdə və bizim əsas kütləvi informasiya vasitələrinin gündəmində duran ən əsas məsələlərdən biri də məhz tariximizlə bağlı idi, tariximizin Səfəvilər dönəmi ilə bağlı idi. Özəlliklə, hörmətli millət vəkilimiz Fazil Mustafanın fikirləri ilə bağlı tarixçi alimlərimizin, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun alimlərinin cavabları və mütəmadi baş verən, yəni ardıcıl baş verən polemikalar bizim hamımızı düşünməyə vadar elədi və bugünkü verilişimizdə bütün bu polemikaların sonucu olaraq bir dəyərləndirmə aparmaq istəyirik və elə fikir sahiblərindən, Azərbaycanın çox görkəmli, istedadlı alimlərindən birini bugünkü verilişimizə dəvət eləmişik. Sizin də yaxşı tanıdığınız Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun elmi işçisi, eyni zamanda bütün Azərbaycan Hərəkatının sədri Yasəmən Qaraqoyunlu bugünkü verilişimizdədir. Yasəmən xanım, xoş gəldiniz. Çox təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm. Yasəmən xanım, mövzu aydındır. Yəni, zaman-zaman Azərbaycan mətbuatında Səfəvilərlə bağlı fərqli düşüncələr var. Özəlliklə, bir vaxtlar hal-hazırda mühacirət həyatı yaşayan, Finlandiyada yaşayan Güntay bəyin fikirləri ilə bağlı bir mənalı qarşılanmayan tərəflər olmuşdu. Son zamanlarda bu ideyanı biraz da inkişaf etdirərək Fazil Mustafanın fikirləri var və qarşı tərəfdə də, belə deyək, bir tarixçi alimlər ordusu var ki, onlar bu fikirləri qəbul etməyiblər. Təbii ki, bu fikirlərin də öz qəbul edən tərəfləri var. Amma bizim rəsmi alimlərimiz, belə deyək də, Milli Elmlər Akademiyasının alimləri bu fikri qətiyyətlə rədd etdilər və bununla bağlı zaman-zaman, bir neçə həftə səhv etmirəmsə, mətbuatda mübahisələr davam elədim. Mən istəyərdim ki, niyə məhz bu zaman-zaman gündəmə gəlir? Olmazmı ki, bizim alimlərimiz və fikir sahiblərimiz bununla bağlı vahid bir mövqeyə gəlsinlər? İstəsək də, istəməsək də bu tariximizin bir hissəsidir. Bu gerçəyi bilmək də bizim haqqımızdır, millət olaraq, toplum olaraq. Yəni, bugün əgər siyasətdə, sosial həyatda, hər halda həmin tarixin üzərində qurulur. Biz tariximizi bilməkdə, gerçək tariximizin gerçək üzünü bilməkdə haqlıyıq. Mən istəyərdim ki, elə bundan başlayaq. Niyə bu gündəmə gəlir? Niyə bunun gerçək siması bir dəfəlik toplumumuza, insanımıza, vətəndaşlarımıza çatdırılmış? Təşəkkür edirəm, Rüfət bəy. Səfəvi mövzusunun gündəmə gəlməsinin iki əsas faktoru var. Birinci faktor daxili faktor, ikincisi xarici faktor. Daxili faktor nədir? Güney Azərbaycan türklərinin oyanış hərəkatına başlaması, ümumilikdə İran türklüyündə bir kimlik arayışlarının başlanması, eyni zamanda Güney Azərbaycan türklərinin Anadolu türkləri ilə son dönəmlərdə inteqrasiya prosesində başlaması, Türkiyənin, türk məfkurəsinin, türk televiziyalarının Güney Azərbaycanda aktuallaşması və Güney Azərbaycan akademisyenlərinin Türkiyədə təhsil alması və ortaq Səfəvilərdən bu yana ayrımçılıqlarla başlamışdı, ortaq dəyərlərin yenidən formalaşdırılması. Yəni, Güney Azərbaycanla Türkiyə arasında inteqrasiyanın başlanması, eyni zamanda Quzey Azərbaycanda yenə də kimlik arayışlarının hələ tamamlanmaması Səfəvi mövzusunu gündəmə gətirir. Ümumiyyətlə, həm Türkiyədə Türkiyənin bölünməsi təhlükəsi, Kürtlərin millət kimi şəkillənməsi, Kürt faktoru, Türkiyənin özündə akademisyenləri dərindən düşündürməkdədir. Türkiyədə gələcəyin strategisi ilə bağlı bir arayış içindədir. Güney Azərbaycanda bir arayış içindədir və Quzey Azərbaycanda. Və bu arayış, kimlik arayışları, inteqrasiya prosesləri, gələcəyin strategisinin belirlənməsi, gələcək təsəvvürlər bizi dönə-dönə səfəvilik mövzusuna çağırır. Ona görə ki,
Səfəvi mövzusu Anadolu və Azərbaycan türkçülüyü arasında bir qırılma nöqtəsidir. Tarixdə heç zaman Anadolu və Azərbaycan türkçüləri ayrımı olmayıb, ümumilikdə türkçülük olub. Anadolu və Azərbaycan coğrafi anlayışdır. Etnik kimlik, kültürel anlayışı deyil. Yasəmin xanım, biraz buna sistemli yanaşsaq, bax 25 ildir, bir neçə gündən sonra Azərbaycanın yenidən müstəqilliyə qovuşmasının 25 illiyi keçiriləcək və 25 ildə biz kimlik arayışlarımızı sonuclandıra bilməmişiksə, bu gerçəkdən bir millət axtarışıdır, gerçəkdən bir millətin faciəsidir. Bəlkə bunda 95-ci il konstitusiyasında təsir oldu, yəni həmin dönəmə qədər, yəni bizim konstitusiyamız qəbul olunana qədər millət artıq özünü türk kimi tanıyırdı, dilimiz türk dili kimi tanınırdı. Amma 95-ci ildə yeni bir tendensiya gəldi ortalığa və bu gündə həmin tendensiya daha da inkişaf etdirilərək gəlib bu səviyyədə. Bəlkə də həmin anda konstitusiyada dilimiz və milli kimliyimiz doğru təsbit olunsaydı milliyyət olaraq, bəlkə də bu problemlər olmazdı. Buna bu sistemin tərkib hissəsi baxa bilərik. Amma konstitusiyada o qərarın verilməsi məsələnin üstünü örtməkdir, amma müvəqqəti. Bu problem həll olunmayıb. Bir məsələni də qeyd edim, bizim Türkiyədə bir çalışmalarımız var. Azərbaycanda kimlik inşası adlı gələcəkdə, yaxın gələcəkdə konferans keçirmək projemiz var. Hələlik bu sayədə iş gedir. Və indiyə qədər də Azərbaycan Türkiyə akademisyenləri bir yerdə oturub, böyük konferanslar keçirib, bu kimlik məsələlərinə aydınlıq gətirməyiblər. Bunlar daxili faktorlardır, xarici faktorlar var. Bizi Avropada dərindən bilir, bizim özümüzdən fərqli olaraq, İran da dərindən bilir, Rusiya da dərindən bilir. Və onlar bilirlər ki, Anadolu türkçülüyü ilə Azərbaycan türkçülüyünü bir-birindən ayırmaq üçün Səfəvi mövzusunu qızışdırmaq lazımdır. Çünki prosesi onlar da izləyirlər, baxırlar ki, Güney Azərbaycan Türkiyəyə meyillənir. Güney Azərbaycan türkçülüyü kimlik arayışında artıq Quzey Azərbaycandan imtina edib. Quzey Azərbaycanda Əliyev rəhbərliyində, Heydər Əliyevlər rəhbərliyində formalaşdırılan kimlikdən imtina edilmişdir. Ümumiyyətlə, Quzey Azərbaycan modelindən imtina edilir və Türkiyəyə yönəlmə var. Bunu xarici ölkələr müşahidə edir və bunun qarşısını almaq üçün bu prosesi gizli şəkildə onlar da qızışdırır. Beləliklə, Səfəvi mövzusu gündəmə gəlir. Lakin onu gündəmə gətirən Güntay Cənzar və Fazil Qəzənfəroğlu bilirsiniz. Mən candan dəstəkləyirəm və mənə cüneylər də yazırlar, siz Səfəvilərdən nə istəyirsiniz deyə. Yasəmən xanım, təbii ki, bu söhbəti buradan davam edəcəyik. Bu məsələlərlə bağlı mənim də şəxsi düşüncələrim var. Yəni, bu məsələlərlə bağlı ilk öncə deməliyəm ki, əsas mənbələr İranda yerləşdiyinə görə, fars olduğuna görə bizim alimlərimiz o mənbələrə əl tapmaqdan, yəni o mənbələrə çatmaqdan biraz məhrumdurlar. Ona görə indi Güntay Gənzaltun yazılarını da oxumuşuq, Fazil bəyin də yanaşmalarını oxumuşuq. Mən şəxsən bir jurnalist kimi bugün sizdən bu məsələlərə aydınlıq gətirməsi ilə bağlı suallarım olacaq. Amma məni hər zaman düşündürən bir fakt olub. Çünki bayaqları siz dediniz, İranda da hazır ki, hakimiyyətin Səfəvilərə yanaşması olduqca loyaldır. Yəni, istər hakimiyyətin başında duran inqilab rəhbəri özü və eyni zamanda onun komandası, özəlliklə Əli Əkbər vilayətinin rəhbərliyi etdiyi bir Neo Səfəvizm adlı bir cəriyan var. O cəriyan Səfəviliyə qədər, yəni Sasanilikdən Səfəviliyə qədər olan dönəmi özünün fətrət dönəmi hesab edir, yəni boşluq dönəmi, yəni Faş dövlətçiliyinə aid edir. Mən bu haqda təbii ki, siz alimlərin daha dərin tədqiqatlarınız var və Səfəvilik dönəmini yenidən öz dövlətçiliklərinin dirçəlilməsi dönəmi kimi təqdim edirlər. Yəni, burada həmin dönəmdə şubiyyə falan bu dönəmləri işarə etmək istəmirəm. Və eyni zamanda son dönəmdə Azərbaycanda siyasi orientasiyası bəlli olan və hakimiyyətdə təmsil olunan bəzi qüvvələr də var ki, onlar Səfəvizmi Azərbaycanın siyasi tarixinin ən önəmli hissəsi kimi ortaya çıxarırlar. Necə ki, İranda da Əhəmənilərə yanaşma budur, Sasanilərə yanaşma budur və Səfəvilərə yanaşma budur. Bizdə də Azərbaycan tarixçiliyini və daha bizim şərəf tariximizi, yəni dövlətçilik tariximizi Səfəvilərlə bağlı. Amma həmin adamların siyasi orientasiyasının hara olması bizə bəllidir, bizə məlumdur. Niyə məhz Səfəviliyi bunlar dəstəkləyir? Bu, gerçəkdən sual doğuran məsələdir. İranda bəlli qrup, Azərbaycanda da bəlli qrup. Mən istəyərdim, söhbətimizdə buna da işarə edəsiniz. Baxın,
Birincisi Səfəvi dövlətinin ərazisində, o böyük imperiya ərazisində iki xalq yaşayırdı. Türklər və fars dillilər. Fars milləti demirəm, çünki hal-hazırda elimdə bir mübahisə var ki, fars milləti deyilən bir şey yoxdur. Heç vaxt olmayıb. Farslar üç qrupa bölünür. Qədim perslər, pəhləvilər Sasanlı dövründə, Əhəməni dövründə perslər və indi qeyd edirlər ki, fars milləti yoxdur. Xorasanda formalaşmış dəri dili əsasında İran dilli qrupların fars dili və ya fars kimliyi altında cəmləşməsi var. Amma xalis bir fars milləti yoxdur. Və mütəxəssislər qeyd edirlər ki, perslər, əhəmənilər və indiki dəri dili, qohum dili olsalar da, amma eyni dil deyirlər. Bunların arasında kifayət qədər uzun fərqlər var. Nə isə, bu başqa bir mövzudur, doğru. Başqa bir mövzunun məsələsidir. Amma İran dilli qruplar və türklər Səfəvinin imperiyanın ərazisində yaşamışlar. Deməli, Səfəvi dövlətinin içərisində bir dualizm var idi. Səfəvilik bir ulus dövlət deyildi, yəni etnik xarakterli dövlət deyildi. Səfəvilik imperiya idi və bu imperiya dualizmə söykənirdi. İki xalq yaşadığına görə onun kültürü dualistik bir kültürüydü. Ona görə farslar da öz tarixlərini Səfəvilərlə bağlayarkən onların öz yanaşması var, bizim öz yanaşmamız var. Amma yazıqlar olsun ki, biz yanaşmamızı yanaşarkən fars mənbələrini oxumuruq. Farslar nə cür düşünür, biz nə cür düşünürük. Azərbaycanda yanlış olaraq Azərbaycan dövlətçiliyinin tarixini Səfəvilərə bağlayırlar. Mən oxudum, məqalələr çıxdı ki, Azərbaycanda ilk imperiya Səfəvilər. Xeyr, əgər Azərbaycanın İslam öncəsinin tarixinə baxsaq, ilk imperiya Kuti dövləti olmuşdu. Ondan sonra media olmuşdu. Lakin Türk imperiya tarixinə baxanda Səfəvilərdən əvvəl ondan daha böyük Səlcuqi dövləti var. Baxın, İslam dönəmində türklərin pasiyanar qolu, pasiyanar boyları Oğuz boylarıdır. Oğuz boyları Qaraxanlılar, Qaramanlılar, Qaraqoyunlular, Ağqoyunlular, Xarəzmşahlar, Qəznəvilər, Səfəvilər və Osmanlı dövlətlərini qurdular. Bunlardan Səfəvi və Osmanlı ən böyük imperiyadır. Oğuz boyunun qurduğu imperiyadır. Amma burdan bir məsələ var. Azərbaycanda deyirlər ki, ilk dəfə olaraq Şah İsmail Azərbaycan torpaqlarını birləşdirdi. Məhz bu faktordan baxaraq, Azərbaycan torpaqlarının vahid bir dövlət ərazisində birləşməsi, məhz bu faktordan baxaraq, Azərbaycan dövlətini Səfəvilərə dayayırlar. Amma Azərbaycan dövləti yalnız coğrafiyaya dayana bilməz. Bəs onun kimliyi, bəs əhalisi. Ona görə mən o baxışları yanlış hesab edirəm. Azərbaycan dilinin, Azərbaycan türkçəsinin dövlət baxın, etnik, elan edilməsi kimi iddialar da baxın, var. Baxın, məyər qara qoyunlularda Azərbaycan türkçəsində danışılmırdı mı? Ağ qoyunlularda Azərbaycan türkçəsində danışılmırdı mı? Ayrıca Səfəvilərə qədər Anadolu və Azərbaycan türklüyü bütövlükdə Xorasan türklüyünün bir ortaq dili var idi. Ayrı Azərbaycan ləhcəsi şəkillənməmişdi. Nə demək? Bu dilin, ləhcənin yaradılması niyə bu qədər qabardır? Yasəmin xanım, gəlin... O da ayrı bir mübahisəmiz, korrekt eləyək fikrimizi. Səfəvilər bizim tariximiz üçün, biz Azərbaycan türkləri üçün nədir? Və Səfəvilərə dəqiq, əgər tutaq ki, bir neçə cümlə ilə nəzər vermək təbii ki, mümkün deyil, amma bir filosof alim kimi siz istəyərdik ki, Səfəviliyin mahiyyəti nədən ibarətdir və bu dövlətin mahiyyəti nədən ibarətdir? Bunun üzərində Səfəvilər Azərbaycan türklüyü üçün nədir? Səfəvilər Azərbaycan türklərinin gələcəkdə də böyüyərək coğrafi və kültürel baxımından geniş bir imperiya şəkilli dövlət qurması üçün bir modeldir. Bu ən gözəl, gələcəkdə, yəni Səfəvilər bizə isbat etdi ki, biz böyüyərək dünya imperiyası səviyyəsində bir imperiya yarada bilərik. Mənim üçün önəmli budur. Bu kəmiyyət baxımından. Bəli. Bəs keyfiyyət. İndi keçək, Səfəvilik nədir? Səfəvilik bir ideologiyadır. Səfəviliyin ideologiyasının içərisində iki ana məfkurə, iki ana prinsip var. Birincisi Ələvilikdir, ikincisi Şiəlikdir. Ələvilik özü iki hissəyə bölünür. Beçdaşilik, qızılbaşlıq. Ələvilik, beçdaşilik türklərin Osmanlıya və bu coğrafiya köçündən sonra şəhərliləşmə formasıdır. Şəhərlərdə təkcələr qurulurdu və təkcə İslamı deyirlər ona, təkcə sufizmi.
bu təkkələrdə formalaşan ələvilik, beşdaşiliyin, beşdaşilik düşüncəsinin və təriqətinin nəzarət altında formalaşırdı. Beşdaşilikdə yol evladı anlayışı var. Yəni, soykök, etnik kimlik fərqli deyil, önəmli deyil. Əsas odur ki, bizim fikrimizi qəbul edəcəksiniz. Qızılbaşlıq isə təkcə İslamından fərqlidir. Qızılbaşlıq köçəri türklərin ideyasıydı. Burada isə bel evladı, beşdaşiliklə qızılbaşlığı fərqləndirən əsas xüsusiyyət budur. Bel evladı məsələsi hakimdir. Bel evladı nədir? Yəni, qızılbaş ələvi hökmə seyid olmalıdır. Yəni, o, əli soyuna bağlanmalıdır. Bunlar arasında fərq yalnız budur. Lakin başqa heç bir fərq yoxdur. Məfşurəcə, düşüncəcə eynidir. Bunları Səfəviliyə bağlayan nəsnəni. Və bunları Səfəvilər Şiəliyə qədər qızılbaş ideolojisinə bağlıydılar. Nə vaxta qızılbaşlığı, gedir? Qızılbaşlığı... Nə vaxta gedir tarixini? 1501-ci ildə Şah İsmail taxta çıxdı. O vaxta qədər şiəlik var idi. Çaldıran döyüşündən sonra. Ha, 1514. Çaldıran döyüşündən sonra Səfəvilər ki, məğlubiyyətə uğradılar. Çaldıran döyüşündən əvvəl Səfəvi imperiyasını elə Anadolu türkləri qurmuşdular. Qızılbaşlar Anadolu türkləridir. Biz ona İran türkləri deyə bilmərik. Səfəvi dövlətini quranlar Anadolu türkləri idi. Çaldıran məğlubiyyətindən sonra dövlət rəsmi olaraq şiəliyə keçid haqqında qərar verdi. Qızılbaşlıq və şiəlik tamam ayrı. Qızılbaşlıq, bunu da qeyd edim. Yəni. Qızılbaşlıq və şiəlik tamamilə fərqli bir dünya görüşüdür. Bilirsiniz, şiəlik İslam'a daxil olan bir məzhəbdir. İslamın ana prinsipləri var. Allaha inam, nübüvvətə inam, yəni mələklərə və kitablara. Nübüvvət peyğəmbərlərə. Bəli, peyğəmbərlərə. Eyni zamanda ahirətə inam. İnam, cənnət, cəhənnəm anlayışı, namaz qılmaq, oruç tutmaq, zəkat vermək, həccə getmək. Bu, İslamın prinsipləridir, ana prinsipləridir. Amma qızılbaşlıqda belə şeylər yoxdur. Qızılbaşlıqda reinkarnasiyon nəzəriyyəsi var, hülul, tənasüh. Məsələn, İslamda cənnət, cəhənnəm anlayışı var. İnsan öldükdən sonra cənnətə və ya cəhənnəmə gedir. Qızılbaşlıqda, ümumiyyətlə, sufizm hərəkatında əsla belə bir şey yoxdur. Ruhun bədəndən bədənə keçməsi, hülul nəzəriyyəsi var. Yəni, insan öldükdən sonra təzədən bitkilər şəklində, onun ruhu bitkilərə keçir, bitkilərdən heyvanlara keçir, heyvandan yenə insana keçir və insan kamilləşərək Allahla bütünləşir. Bu bir nəzəriyyədir. Qızılbaşlıqda neoplatonizm var. Bilirsiniz, neoplatonizm qərbdə xristiyanlıqla eksistensializmin əsasını qoydu. Şərqdə sufizm bütünlüklə neoplatonizmə əsaslanır. O da yenə reinkarnasiyon ideologiyasıdır. Yəni, insan öldükdən sonra təzədən dirilir. Bax, neoplatonizm, əxilik, hürufilik, bütün bu ideyalar cəmləşib, mistik bir sufi hərəkatına çevrilib. Qızılbaşlıq bir sufizmdir. Qızılbaşlıqda inancında məscid yoxdur. Cəm evləri var. Qızılbaşlıq inancında namaz qılmaq, oruç tutmaq, həccə getmək, zəkat vermək məcburi deyil. Cəm evləri törənləri var. Qızılbaşlıqda saz var, bağlama var. Qızılbaşlıqda özünün dini ritualları var, səma rəqsləri var. Aydın, qızılbaşlıq deməli Səfəvizmin, Səfəvi dövlətinin yaranması... Səfəvi dövlətinin, Səfəvi ideologiyasının, yenə deyirəm, təməlində iki ideologiya var. Bir qızılbaşlıq, bir də şiəlik. Bir də şiəlik. Deməli, qızılbaşlıqla ortaya çıxır. Qızılbaşlıq dövlətində bu iki ana ünsür sintez olundu və... 1514-dən sonra da qızılbaşlıq davam etdi. Qızılbaşlıq bugün belə... İran içində və Anadolu'da Ələvilik adı altında davam etməkdədir. Qızılbaşlığı ümumiyyətlə tədqiqatçılar xalq İslamı adlandırırlar. Qızılbaşlıq bir kültür formasıdır. O xalq İslamıdır. Bugün də o davam edir. Sadəcə bugün o dövlətin ideologiyasını təşkil etmir. Kültür şəklində xalq içində yaşamaqdadır. Yəni, ənənə formasında davam edir. Bəli, qızılbaşlıq və xalq İslamı tədqiqatçılar tərəfindən heterodoks İslam olaraq dəyərləndirilir. Amma rəsmi şiə, məscidlər, şiə və sünni doktrinləri fiqh İslamı,
əsl İslam olaraq dəyərləndirilir və ortodoksal İslam olaraq dəyərləndirilir. Yasəmin biz xanım, bunun fərqində olmalıyıq. Bu verilişimizin müddətinə görə deyirəm, yəni bir sonuc almaqdan ötürü deyirəm, yəqin ki, bu mövzunu davam etdirəcəyik. Mən belə başa düşdüm ki, 1514-cü ilə qədər Səfəviliyin mahiyyətində qızılbaşı daha ağır basıb. Qızılbaşımız var idi, qızılbaş məfkurəsi bir türk məfkurəsi idi, sarayda da, kültürdə də, dini inanclarda da qızılbaşlı hakim. Amma sonra, çadrandan sonra, şiyəliyə keçid oldu. Məsələn, rəsmi İslam və şiyəlik formasında, yəni onda fikirlər yazıldı. Məndə olan məlumatı görə Livandan alimləri gətirib şiyə fikrin yazdırdılar. Ona qayıtmamışdan öncə bir məsələni qeyd edim. Siz haqlısınız. Amma Səfəvi ideologiyasının ki, iki ünsürü var, şiyəlik və qızılbaşlı. Bu ideologiya yeni bir insan tipi yaratdı. Baxın, niyə Səfəvilərin üstünə gedirik? Türk dünyasında Çaldıran döyüşündən öncə, Osmanlı və Qızılbaş Səfəvi döyüşündən öncə də döyüşlər olmuşdu. Teymurla Yıldırım Bəyazit, eyni zamanda ilə Şah İsmailin Şeybanilərlə böyük müharibələr olmuşdu. Müharibələr çox idi. Heç bir, bütün Türk dövlətlərinin içərisində, Hindistanın şimalından tutmuş Anadoluya qədər. Bütün Türk dövlətlərinin içərisində Farslar alt kimlik kimi, bir etnos kimi, yəni Fars dilli, İran dilli qruplar yaşamışlar və hətta kültürlərini inkişaf etmişlər. Hətta sarayda, bürokratiyada onlar ağırlıq basmışdır. Lakin heç bir Türk imperiyasında və Türk dövlətində Fars ideologiyası hakim olmamışdır. Niyə mən Səfəviliyi tənqid edirəm? Çünki Səfəviliyin içərisində qızıl şiyəliyə keçid olduqdan sonra bir fars ideologiyası hakim olmuşdur. Güntay Gəncəov da, Fazil Qəzənfəroğlu da, mən də bax bunu yazırıq. Bizə cavab olaraq nə yazırlar? Yazırlar ki, Səfəvi dövləti bir türk dövlətidir, Səfəviləri türklər qurub, Səfəvi sarayında türk dilində danışılıb. Biz bunları bilirik. Bu, orta səviyyəli alimin ortalığa atdığı bir şeydir. Biz deyirik ki, bəli, bu dövlət türk dövləti idi. Amma bu dövlətdə fars ideologiyası hakim idi. Biz fars ideologiyasının hakim olmasından narahatıq. Heç bir türk dövlətində Səfəvilərdə olduğu kimi fars ideologiyası hakim olmamışdı. Bu ideologiya necə bir insan tipi yetişdirdi? Baxın, Səfəvi insan tipi bugün də var. Bütöv Azərbaycan hərəkatı, türklük oyanışı, yeni kimlik arayışları farslardan əvvəl Səfəvilərin insan tipi ilə vuruşur. Biz özümüzlə vuruşuruq bu saat. Sabir Üstəmxanlı da yazmışdı ki, biz öz içimizdəki cahillərlə vuruşuruq. Cüneylilər də artıq bunu yazır. Biz özümüzlə vuruşuruq. Biz kiminlə vuruşuruq? Kim, Səfəvi insan tipi nədir? Kimdir? Bugün də onlar Azərbaycan dövlətinin düşmənidir. Kimdir onlar? Etnik kökəncə türk, dil, düşüncə və kültürcə fars. Səfəvi dövlətində miras qalan nəticə budur. Etnik kökəncə türk, düşüncə, dil və kültürcə fars. Bu insan tipi İranlı insan tipidir. Ora daxildir Əli Xamneyi, Musəvi, dediyiniz vilayəti, bugün Azərbaycanda səfir olan, etnik türk olan, amma İranlı zəhniyyəti ilə çalışan əməkdaşlar, Tehranda türk aristokratiyası. Mən yaxşı tanıyıram, bəli, o siz bunu zümrədim. Bilirsiniz. Bugün biz yeni kimlik arayışlarında, Azərbaycan dövlətinin qurulmasında, Azərbaycanın türk ilə inteqrasiya olunmasında həmin bu İranlı tiplərlə mücadilə aparırıq. Çünki onlar bizə mane olur. Amma Yasəmin xanım, verilişimizin əvvəlində də dedik, bu məsələnin güneydə baş verən tərəfidir. Yəni, güney açısından sizin xarakterizə etdiyiniz cəhətlərdir. Amma Azərbaycanın bugün rəsmi tarixçiliyi də bu əsaslar üzərində qurulur. Azərbaycanın rəsmi tarixçiliyinə güvənmirəm, inanmıram. Azərbaycanın rəsmi tarixçiliyi faktologiya və xronologiyaları sadalamaqla məşğuldur. Azərbaycanda Səfəviliyin tarixi yazılıb, amma fəlsəfəsi yazılmıyır. Hələ Azərbaycanda bilinmir. Bu Səfəvilik fəlsəfəsi nə idi? Yəni, bunu hələ ayırt edən əsərlər mən görmürəm. Yasəmin xanım, bizə nə dərəcədə önəmlidir bugün bu tarixi ələşdirmək, tarixin üzərinə getmək? Biz kültürümüzdən həmin İranlı tipi silib atmaq üçün biz Azərbaycan qururuqsa, deməli, bu İranın dağılması, Azərbaycanın İrandan, yəni Farsistandan ayrılması nəticəsində baş verəcək. Düzdürmü? Doğru. Biz indi tarixin diferensiasiya
prosesində yaşayırıq. Səfəvi dönəmində inteqrasiya prosesi gedmişdi. Türklərlə farslar. Yəni, iki ana ünsür bir imperiya içində birləşmişdi. O zaman ortaq ideologiya yaranmışdı. İndi biz diferensiasiya prosesini yaşayırıq. Nədir bu diferensiasiya? Farslarla türklərin ayrışması. Həm ərazi cəhətcə, həm kültür cəhətcə, həm dil cəhətcə. Kimlik arayışlarının kökündə bu dayanır. Bu ayrışmanın nəticəsində ulus dövlətlər şəkillənir. Fars ulus dövləti ayrı, türk ulus dövləti ayrı. Bu saat bu proses gedir. Bu prosesin getməsi üçün də Səfəvilər dövrünü təhlil etmək, tənqid etmək məcburiyyətindəyik. Biz bu mərhələdən keçmək zorundayıq. Biz niyə qara qoyunluları tənqid etmirik, ağ qoyunluları tənqid etmirik? Çünki bunlar saf bir türk dövləti idi. Amma Səfəvilərdə iki ana ünsür ideologiyası təmsil olunduğu üçün və yenə deyirəm, ortaq dəyərlər formalaşdığı üçün öz dövlətimizi qurmaq naminə bu ortaq dəyərləri dağıtmalıyıq. Buna görə Səfəvilərin üzərinə gedirik. Şiəliyin Şiəliyin qəbul şiəliş necə qəbul olundu? Əvvəlan əhali, bunu da qeyd edim. Qızılbaşlıq fəlsəfəsində dedim, əxilik, hürufilik, neoplatonizm, bir sıra orta, yaxın və orta şərqdə baş verən sufi təriqətlərinin bir cəmləşməsi var idi. Amma eyni zamanda qızılbaşlıq da həm də Kərbəla kultu, əhl-i beyt kultu önəmli yer tuturdu. Yəni, qızılbaşlıqda Əliyə, əhl-i beytə bir sevgi var idi. Aynen. İslamın içində həmin dəyərləri götürərək qızılbaşlıqla sintez etmişdilər. Amma şiəliyə keçiddə nə baş verir? Əhali şiəliyi bilmir. Çünki bu bir din doktrinidir, düzdürmü? Əhali, qızılbaş, türk çözəbələri, şiəliyi bilmir. Din bu din doktrinini rəsmi olaraq bilmir. Fik İslamını bilmir. Və deməli, Şah İsmail nə etməli idi? Şiələşdirmək üçün alimlər çağırmalı idi. Tarixşünaslıqda 12 alimin adı var. Bilmirəm, onların adını mən sadalamaq ehtiyac yoxdur. Təbii ki, o alimlər haqqında məlumat. Verilişimizin vaxtı çox təşkil, sona çatdı. Bu alimlər iki hissədən, iki ərazidən gətirmişdi. İraqdan və İraq əcəmdə, İraqdan və Suriyadan. Livandan da alimlər gəlir ora bəni. Və bunu da qeyd edeyim, Quzey Azərbaycanda hələ heç araşdırılmır. Səfəvi dövründə iki ana fəlsəfi məktəb yaranmışdı. Mir Damad məktəbi Molla Sədra. Quzey Azərbaycan bunu da öyrənməlidir axı. Və Səfəvi şiələşdi. Səfəvi şiələşdiyi dönəmdən etibarən Sasanlının çöküşündən sonra ilk dəfə olaraq Fars ideologiyası Orta Doğuda Səfəvi imperiyasının timsalında hakim oldu. Bu Səfəvi şahının sadəlövlüyü idi, yoxsa Farsların bu, daha çox dövlətçilik təcrübəsindən? Birinci obyektiv tarixi prosesdir. Obyektiv tarixi proses. Osmanlı Ərəbistan yarımadasına, Afrikaya, Balkanlara doğru genişlənirdi. Ərəbistan yarımadasına genişləndiyi üçün Ərəb kültürü və Ərəb İslamı ilə dialoga girmək zorundaydı və girdi də. Osmanlıda bir Ərəb kültürünün hakim olduğunu görürük və Ərəb İslamının. Səfəvi Xorasana doğru genişlənirdi. Xorasana doğru genişləndikdə isə Fars kültürü və Fars dili ilə dialoga girmək zorundaydı və girdi də. İmperiya dövlət modeli ilə ulus dövlət modelinin fərqləri var. İmperiyada çoxlu xalqlar yaşadığına görə imperiyada mərkəzi hakimiyyət o etnosları mərkəzə bağlamaq üçün bir sıra güzəşlərə getmək zorundadır. Lakin bu heç də hər yerdə eyni deyil. Məsələn, Rusiyada ərazisində türklər yaşasa da Rus imperiyasının ideologiyasında heç vaxt türk ideologiyası hakim olmadı. Rus ideologiyası hakim oldu. Dediyiniz kimi, bu elə Şah İsmailın bir nömrəli qüsuruydu. Şah İsmaili biz məhz buna görə tarixin, bugünkü tarixin gözü ilə sorğuluyuruq. Bəli, bu türk şahlarının böyük qüsuruydu. Bugün də o proses gedir. Məsələn, Quzey Azərbaycanda türk dilinin və türk milli adının ləğv olunmasının kökündə nə dayanır? Güya Quzey Azərbaycanda çoxlu etnoslar yaşayır. Onlarla dialoga getmək anlayışı dayanır. Çünki türk deyəndə ayrışma olurmuş kimi.
Səfəv Şah İsmailin etdiyi səhvi bu gün bizim hakimiyyətdəkilər. Yasəmin xanım, verilişimizin sonuna gəlib çatdıq. Son sualla sizə müraciət edirəm. Qısa bir dəqiqə içərisində zəhmət olmaz. Bəzi Azərbaycanda alimlərin də belə bir yanaşması var ki, səfəvləri sevmək üçün mütləq Azərbaycan türkü olmalısan. Yəni bu şəkildə yanaşmalar var. Bu gün insanlar, yəni alim olmayan, mütaliəsi olmayan insanlar üçün bir səfəvlər haqqında, hətta Sovet dönəmindən də gələ orta məktəb dərsliklərində də müsbət bir imic var və bəzilər də o imici dağıtmamaq üçün səfəvlər haqqında hər zaman müsbət düşünürlər. Sizin dediklərinizdə belə bir obyektiv tərəfi duydum ki, 1514-cü ilə qədər olan səfəvlilik 1514-cü ildən sonra tam fərqli bir məzraya yönəldi. Bu gün 2016-cı ildə, bax bu gün də elə Səfəvilər dönəmindən qalma insanlar küçələrdə bugün Aşura günüdür. Ona görə müəyyən ritualların şahidi oluruq. Bugün 21-ci əsrin insanına sual verəndə səfəvilər haqqında obyektiv olaraq səfəvilər haqqında düşüncəsi nədən ibarət olmalıdır? Bugün alimlərin onlara verdiyi məlumat əsasında, tədqiqatlar əsasında Azərbaycan insanının səfəvilik haqqında ilkin təəssüratı və tarixə yanaşması necə olmalıdır? Mən istəyərdim bu verilişimizi bununla bitirəm. Bəli, çox təşəkkür edirəm. Azərbaycan insanı Səfəvinin miraslarını, Səfəvi dövlətindən bizə qalan mirası təhlil etməli, şiəlikdən imtina etməli, qızılbaşlığı kültür olaraq, dəyər olaraq mənimsəyib ona sahib çıxmalıdır. Azərbaycan insanı qəbul etməlidir ki, Səfəviliyin içərisində iki xalq var idi və Səfəvi ideologiyası iki xalqın dualizmindən doğmuşdu. Azərbaycan türkü onu ayırmağı bacarmalıdır. Yəni, bugünkü alimlərimiz də ilkin Səfəvi dönəmin təqdir etməkdə haqlıdırlar. Belə haqlıdırlar, lakin şiəliyi Azərbaycan alimləri təqdir etmirlər məncə. Elə Azərbaycan alimləri Səfəviliyin şiəliyin qəbulundan əvvəlki tarixini təqdir edirlər. Yəqin bunu mən də təqdir edirəm. İzləyicilər üçün maraqlı olar ki, söhbət fars şiəliyindən, şubiyədən gedir. Bəli, amma Fazil Qəzənfəroğlu Şah İsmaili tənqid etmir ki, Fazil Qızılbaşlığı tənqid etmir ki, Güntay Gəncəvda Fazil Qəzənfəroğlu şiəliyə keçidiyi tənqid edir. Nə üçün şiəlikdən imtina etməliyik? Ona görə ki, şiəlik bizi Xorasan və Anadolu türklüyü ilə ayırır. Gələcəyin strategisi Türk xalqlarının və dövlətlərinin birliyidir. Fars və Türk birliyi deyil. Gələcəyin strategisi budursa, deməli, bizi farslara bağlayan ortaq dəyərdən vaz keçməliyik. Bizim farslarla ortaq dəyərlərimiz dağıdılmalıdır. Bitdi, getdi. Yoxsa yeni İran və ya yeni İranda Türk kimliyini inşa edə bilməyəcək. Yəni, şiəlik Türk mənşəli olmadığına görə... Şiəlik qətiyyən Türk mənşəli deyil. Şiəlik Xorasanda olğunlaşmışdır. Ərəbistan yarımadasında olğunlaşmışdır və şiəliyin olğunlaşmasında farsların çox böyük rolu var. Əli Şəriəti nə deyir? Farsların ən böyük alimi qeyd edir ki, farslar 200 il Sasanlı imperiyası çöşdükdən sonra, yəni İran dilli qruplar, ərəblərlə savaşdılar. Bu dönəmin çoxlu qəhrəmanları var. Lakin ərəbə qalib gəlməyəndə qərar qəbul etdilər. İslamı ərəbin əlindən almaq. Və o məqsədlə şubiyyə təşkilatı qurdular və yeni bir fars-islam modeli ortalığa çıxartdılar. Bunun adı şiəlikdir. Şiəlik doktrininin Ərəbistanda yaradılmış ilkin forması başqadır, amma şiəlik şubiyyədən keçib, Ələmud qalasından keçib və fars alimlərinin, necə deyim, çox böyük əməli. Ələmud qalasından da səfəvliyə sızmasını qəbul edirsiniz mi? Bəli, bəli. Hətta Beşdaşı Ələmud qalasında Hacı Beşdaş Vəli kifayət qədər kitablar da oxumuşdu və orada böyük... Hər halda Yasəmən xanım, bu bir verilişin mövzusu deyil. Yəqin ki, növbəti verilişlərimizdə, elə açıq söz proqramının növbəti buraxılışında biz bu mövzuya yenə də dönəcəyik. Tariximizin çox önəmli dönəmidir. Yəni, səfəvilik dönəmi, səfəvilər dövləti və Azərbaycanda da kifayət qədər bu sahə ilə bağlı olan həssas yanaşmalar var. Hər halda bugün biz yeni bir fikir eşitdik, yəni həm qızılbaşlar haqqında yeni bir fikir eşitdik. Sizə təşəkkür edirik və yəqin mövzunu bir daha davam etdirəcəyik. Əziz izləyicilərimiz, nəzərinizi çatdırıram ki, bugünkü verilişimizin qonağı filosof alimimiz, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən Qaraqoyunlu idi. Sağ olun, sağlıqla qalın.